Göyçayda rayon ərazisində əhalinin təbii qazla təminatının yaxşılaşdırılması, qaz xətlərində sızmaların aradan qaldırılması, şəhər və kənd yaşayış məntəqələrinin təbii qazla normal təzyiqlə təchizatı istiqamətində işlər görülüb. Bununla əlaqədar rayonun Veysəli kəndində rayon icra hakimiyyəti başçısı aparatının nümayəndələrinin iştirakı ilə təbii qaz xəttinin açılışı olub. Rayonun idarə və müəssisə rəhbərlərinin kənd sakinlərinin iştirak etdiyi açılış mərasimində çıxış edənlər ölkəmizdə eləcə də rayonda həyata keçirilmiş layihələrdən və əhalinin mavi yanacağa olan tələbatının ödənilməsi sahəsində görülmüş işlərdən söhbət açıblar. Azərqaz İstehsalat Birliyinin Ağsu Regional Qaz İstismar İdarəsinin Göyçay Xidmət Sahəsi rəisi Qurban Mehdiyev çıxış edərək kənd sakinlərinin təbii qaz xətti çəkilişi münasibəti ilə təbrik edib, onlara uğurlar diləyib. Aqil Əsədov, Qurban Vidadioğlu, bu gün informasiya proqramı üçün.